Gənclər və İdman Nazirliyində İspaniyanın Qvadalaxara şəhərindəki Avropa çempionatından qaydan Azərbaycan karateçiləri ilə görüş keçirilib. Tədbirdə Nazirliyin İdman şöbəsinin müdiri Fərid Mansurov, Azərbaycan Milli Karate Federasiyasının prezidenti Yaşar Bəşirov, federasiya rəsmiləri və idmançılar iştirak ediblər. İdmançılar qarşıdakı yarışlarda daha məsuliyyətlə çıxış edərək, yüksək yerlər tutacaqlarına çalışacaqlarını bildirir. Nazirlik rəsmisi isə öz növbəsində karateçiləri təbrik edib və yığma üzvlərinə 2020-ci il Tokyoya olimpiyonlarına vəsiqə qazanmağı arzulayıb. Hər bir idmanda olduğu kimi karate idman növündə də hər bir idman növünün eyni zamanda da hər bir idmançının bir yanaşması var ki, yarışlara hazırlıq yanaşması. Mən inanıram ki, bizim karateçilərimiz bu günləri qabaqlarına qoyduğu əsas məqsəd olimpiya oyunlarıdır. Olimpiya oyunlarına maksimum vəsiqələr qazanmaq və olimpiya oyunlarında ölkəmizi layiqincə iştirak eləmək.